Rasimlə bağlı mənə gələni sizin diqqətinizə çatdırmaq istəyirəm. Dediyim kimi, əgər istəsələr, mən onlara da deyə bilərəm. Bilmirəm yalan və ya doğru. Koroğlu metrosu tərəfində işləyən bir şəxs. Rasimlə bağlı videoya baxırdım. Səsi eşidən şəxs dedi ki, mən bilirəm bir şeylər. Burada bəzi adlar var, onları çəkmirəm. Mən dediyim kimi, əziz tamaşaçılar, mən bilmirəm bu nə dərəcədədir, yəni doğrudur. Dedi ki, uşağı tır vurub. Bir yer var, onun adını çəkmirəm, amma sizə verəcəyim ki, siz onu hüquq mühafizə orqanlarına deyəsiniz. Uşağın paltarı 100-150 metr aralıya qoyulub. Xəstə uşağa da onlar pul verib, yazıb göndəriblər. Sədərəkdən Mingəçevirdən gələn zəngləri də onlar etdirib. Fikir yayındırmaq üçün. Baxın, kamera məsələsi ortaya çıxmadan əvvəl gəlibdir bu zəng. Bu sözü deyim sizə, biləsiniz. Bu kamera görüntüləri, heç kəs bilmirdi ki, orada hansısa kamera olubdur. Düzdür, götür telefonu, mikrofonu, bunları dəqiq deməlisən sən. Sən bilirdin, 5 durbanın yanındakı işləyir. Xeyr. Bilmirdin. Bu isə gəlib, dünən yox, ondan əvvəlki gün mən kameranın olduğunu bilmişəm. Ondan 2 gün əvvəl, düzdür mü? Bəli, bəli. Xatırlayırsan da, sən də bu zəng məsələsini xatırlayırsan. Bəli, bəli. Bibi də xatırlayır. Bəli. Görün, nə yazıb. Kamera olub və o görüntülər silinib. Halbuki kamera işlənmədiyi deyilirdi. Və biz onu körpünün yanındakı kamera bilirdik. Ancaq sonra məlum oldu ki, ikinci bir kamera var, hansı ki Hüseyin bəyə itiraf elədi. Hansı ki, onun kartı, düzdür o yaddaş kartında varmı, yoxmu, kameram işləmir deyən Hüseyin bəy, birdən-birə yadına düşür ki, kamera var, burada o kameralar işləməyib deymişdi Hüseyin bəy, xatırlayırsınız ilk günü. İlk gün Hüseyin bəy deyə bilməz miydi ki, o kameralar işləmirdi? Amma mənim qurduğum bir kamera var. Bəli. O kamerada 3 gün saxlayır görüntü, amma yenə də bir baxın. Onu niyə deməmişdi? Orada heç bir kamera yoxdur, onun əvvəlki çıxışını mənim üçün hazırlayın. Və bu şəxs mənə, bax, həmən kamera görüntüləri məsələsindən günlər öncə, mən amma yenə deyirəm, mən titizliklə, damla-damla aldığım məlumatları verirəm sizə Rasimlə bağlı.